Dünənən etibarən Telegram kanallarının Erməni segmentində Qarağaqdakı Erməni separatçılarının sabiq rəhbəri Arayiq Arutyunyanın yaxın adamlarından birinin məktubu yayılır. Məktubda məlum olur ki, separatçının Liana Adamyan adlı məhquəsi var. Arutyunyanı ifşa edən şəxsin onunla münaqişədə olduğu ehtimal edilir. Məlumatə görə, bu münaqişə Moskvanın Arutyunyani Ruben Vardanyanın layihəsi olan Samuel Şahramyanla əvəz etməsindən sonra başlayıb. Müəllif gizli iş barədə yazsında Fondarmar rejimin sabiq prezidentinin ən vacib sirlərini ifşa edib. Fakt ortaya çıxana qədər Arutyunyanın xanımı Kristina Arutyunyanın bundan xəbəri olmayıb. Liana Adamyan, Erməni cəmiyyəti arasında tanınmış jurnalist, sosial fəaldı. Arutyunyanın bu qadından iki övladının olduğu deyilir. Müəllif qeyd edir ki, Adamyan hazırda İravanda lüks mənzildə yaşayır. Tez-tez xarici səfərlər edir, bahalı otellərdə qalır. Hətta Arutyunyan bir dəfə mübahisədən sonra adamyanla barışmaq üçün ona brilyant daş qədəyə edib. Məşhukun qlamur həyatına sərf olunan pulların hamısının separatçı rejimin büdcəsindən təmin edildiyi bildirilir və bütün bunlar Qarabağdakı ermənlərin saxta aclığı, inanılmaz istirabları və məhrumiyyətləri barədə səssizcilli bəyanatlar fonunda baş verir.